Hacıqabul rayonu Azərbaycan Respublikasında inzibati ərazi vahidi. 1990-cı ildə Azərbaycan Respublikası Ali Sovetinin qərarı ilə yaradılan yeni ərazi inzibati vahidlərindən biridir. Telefon kodu 21, poçt indeksi 2400, avtomobil nömrəsi 24-dür. Böyük İpək yolu üzərində yerləşən Hacıqabul zamanın müxtəlif dövrlərində müxtəlif adlarla mövcud olmuşdur. Sasanilər dövründə Qafqaz Albaniyasının bu mühüm strateji məntəqəsi Güstasib adlanmışdır. Hülakilər dövründə Mahmudabad, sonraki dövrlərdə həcc ziyarəti ilə əlaqədar Hacıqabul adını daşımağa başlamışdır. Deyilənlərə görə həcc ziyarətinə yola düşən zəvvarlar Hacıqabul gölünün şərq sahilində olan Karvansaraydan yola düşür, ziyarəti başa vurduqdan sonra qarşılanma mərasimində həccin qəbul deyə mübarəkdarlıq edərlərmiş. Elə bu da Hacıqabul toponiminin formalaşmasında mühüm rol oynamışdır. Ərazi müxtəlif dövrlərdə Ərəb xilafətinin, Səlcuqların, Sacilər, Salarilər, Hülakilər, Şirvanşahlar və Səfəvilər dövlətinin tərkibində olmuşdur. Sonralar xanlıqlara parçalanma dövründə Şamaxı xanlığının tərkibində olmuşdur. Şimali Azərbaycan Çar Rusiyası tərkibinə daxil olduqdan sonra 1830-cu ildə yaranan mərkəzi Şamaxı olan Xəzər vilayətinin Şamaxı qəzasının tərkibində olmuşdur. 1841-ci ildə Xəzər vilayəti ləğv edildikdən sonra Şamaxı quberniyasının tərkibinə daxil edilmişdir. 1859-cu il dəhşətli Şamaxı zəlzələsindən sonra quberniya mərkəzi Bakıya köçürülmüşdür. O zaman Hacıqabulu da quberniya mərkəzi etmək fikri olmuşdur. 1860-cı ildən Hacıqabul Bakı quberniyasına Şamaxı qəzasının tərkibində olmuşdur. 1918-ci ildə Hacıqabul ərazisində baş verən soyqırım zamanı tərtib edilən aktlarda Bakı quberniyası Şamaxı qəzasının Navahı, Abdulyan nahiyələrinin tərkibində olan kəndlərdə baş verən erməni vəhşiliklərindən qeyd edilmişdir. 8 avqust 1930-cu ildə dairələr ləğv edilərək Qarasu rayonu və Əlbayramlı rayonu yaradılmışdır. 29 noyabr 1938-ci ildə Hacıqabul qəsəbəsinə şəhər statusu verilmişdir. 24 dekabr 1939-cu ildə Hacıqabul şəhərinin adı dəyişilərək əslən Dağıstanlı olan İnqilabçı Qazməmməd Ağasıyevin adı verilmişdir. 4 noyabr 1939-cu ildə Əlbayramlı rayonunun 5 kənd sovetliyi və Şamaxı rayonunun 1 kənd sovetliyi hesabına Qazməmməd rayonu təşkil olunmuşdur. 4 dekabr 1959-cu ildə Qazməmməd rayonu ləğv edilmiş, ərazisi Əlbayramlı rayonuna birləşdirilmişdir. 4 yanvar 1963-cü il tarixində Əlbayramlı rayonu ləğv edilərək ərazisi Sabirabad, Salyan rayonları və Əlbayramlı şəhəri arasında bölüşdürülmüşdür. 24 aprel 1990-cı il tarixində keçmiş Qazməmməd rayonu ərazisində Hacıqabul rayonu yenidən təşkil edilmişdir. Hacıqabul rayonu Şirvan düzənliyinin və Böyük Hərmi silsiləsinin cənub-şərq hissəsini əhatə edir. Ərazisinin ovalıq hissəsi dəniz səviyyəsindən aşağıda yerləşir. Neogen və antropogen çöküntüləri yayılmışdır. Palçıq vulkanları var. Ərazidən Kür və Pirsaat çayları axır. Hacıqabul gölü rayonun ərazisindədir. Rayonun tarixi və mədəni abidələri, Pirsaat çay xanəgahı, kompleksin dövrümüzə gəlib çatmış hissəsi müdafiə divarları ilə əhatə olunmuş, dördbucaqlı həyət ətrafında qruplaşmış Pir Hüseyn türbəsi, məscid, minarə və s. tikililərdən qəbristanlıq və Kərvansaray qalıqlarından ibarətdir. Xanəgah dövründə Şərəf Əl-Dövlə Vəl-Həsən tərəfindən inşa edilmişdir. İç otaqdakı hücrələrdə 2 məzar vardır. İçəridəki məzarın biri Şeyx Pir Həsən Şirvaniyə məxsusdur. Bu məzarın üzərində 2 ədəd şəfa daşı qoyulmuşdur. İnanca görə bədən və oynaq ağrıları olan insanlar əllərini bu daşa sürtməklə sağalırlar. Pir Hüseyn Şirvani orta əsrlər şərqinin dahi şəxslərindən biri, Sufiliyin Qələndəriyə təriqətinin başçısı olmuşdur. Sufilikdə 3-cü dərəcəyə çatmış imam ləqəbi almışdır.